Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə yenidən qarşınızdayam. Bu dəfəki videomuzda Azərbaycan və Rusiya arasındakı quru sərhədlərin yenidən açılması ilə bağlı danışacağıq. Hərtərəf bununla bağlı yeni bir məlumat var və sizlərə paylaşacağam bu məlumatı. İlk olaraq video keçməzdən öncə bu videonu bəyənin ki, video daha çox insana çatсын və daha çox insanın bu videodakı məlumatdan xəbər olsun. Eyni zamanda kanalımıza abunə olaraq bizim növbəti olaraq videolarımızdan daha tez xəbərdar ola bilərsiniz. Hörmətli izləyicilər, bilirsiniz ki, artıq xeyli müddətdir ki, Azərbaycan və Rusiya arasındakı quru sərhədləri pandemiyaya görə bağlıdır. Və insanlar Rusiyaya getmək üçün və Rusiyadakı Azərbaycanlılar Azərbaycana gəlmək üçün yalnız hava yolları vasitəsilə gələ bilirlər və bu da daha çox xərc çəkmələrinə səbəb olur. Azərbaycandan Rusiyaya keçmək üçün və Rusiyadan Azərbaycana gəlmək üçün əvvəllər quru sərhədləri vasitəsilə Minimum xərçlə bunu edə bilirdilərsə insanlar artıq hava yolları vasitəsilə daha çox xərc çəkməyə məcburdular, çünki hazırda Azal və digər avia şirkətlər bu haqi qiymətə bu uçuşları həyata keçirir və insanlar daha çox xərc çəkirlər ki, Rusiyadan Azərbaycana və Azərbaycandan Rusiyaya gedə bilsinlər. Və artıq buna ehtiyac qalmayacaq, çünki artıq pandemiya yekunlaşıb və Yeni bir qərar gözlənilir və bu qərarsa pandemiyanın bitməsidir və quru sərhədləri, Rusiyalı quru sərhədləri, o cümlədən digər qonşu ölkələrlə də quru sərhədləri yaxın zamanda açılacaq. Bunun üçün isə yeni bir tarix verilib və 20 apreldən sonra quru sərhədlərinin açılması gözlənilir. Təbii ki, bunun üçün hələ ki rəsmi qərar verilməyib və hazırda qeyd etdim ki, bu müzakirə olunur və Pandemiyanın bitməsi hücumədən bir sıra məhdudiyyətlər var. Bilirsiniz ki, COVID pasport və vaksin kimi məhdudiyyətlər var və bu məhdudiyyətlər ləğv olunacaq. Operativ qərargahın yeri brifinqi gözlənir. Onda sizlərə xatırladım ki, maska qadağası və vaksin hücumədən COVID pasport qadağası ləğv olunacaq. Çünki artıq yoluxma sayı kifayət qədər aşağı enib və pandemiya artıq yekunlaşma üzrədir Azərbaycan da. Və buna görə də pandemiya sona çıxdıqdan sonra artıq quru sərhədlərinin qapalı qalmasına ehtiyac qalmayacaq. Hazırda Milli Məclisin deputatları da artıq bu məsələ ilə bağlı öz fikirlərini səsləndiriblər və artıq quru yollarının, quru sərhədlərinin bağlı qalmasının ehtiyac olmadığını bildiriblər və buna görə də artıq müzakirələr aparılır və quru yolları, quru sərhədləri qonşu dövlətlərlə artıq 2 apreldən sonra açılması gündəmdədir. Və artıq bu Məsələn, Milli Məclisdə müzakirə olunur. Əgər qərar qəbul olunarsa və 20 apreldən sonra, əgər səhhətlər açılması qərarı qəbul olunarsa, təbii ki, sizlərlə yeni video çəkib paylaşacağam. Bələdzəcilər operativ gərəkli məlumatını sizlərə çatdırım. Bu günə yoluxma sayı 16-dır. Yeni sağalanların sayı 19-dur. Gördüyünüz kimi kifayət qədər aşağı düşüb yoluxanların sayı və aktiv xəstə sayı da artıq 199-dur kifayət qədər aşağı rəqəmlərdir və bu da pandemiyanın artıq Azərbaycanda yavaş-yavaş sona çatdığını göstərir. Və buna görə də artıq quru yollarının heç bir şəkildə bağlı qalmasına ehtiyac yoxdur. Və xeyli insan əziyyət çəkir bundan. Azərbaycandan Rusiyaya getmək istəyən insanlar var, o cümlədən Rusiyadan Azərbaycana gəlmək istəyən, qayıtmaq istəyən xeyli sayıd insan var ki, bu insanlar artıq quru yollarını istifadə edə bilmirdilər və məcbur olub bahalı qiymətlərə bilet alaraq avichesiyətlər vasitəsilə, hava yolları vasitəsilə, təyyarələr vasitəsilə Azərbaycanə və yaxud təcə Azərbaycanın Rusiyaya gətirdilər. Və artıq buna ehtiyac qalmayacaq, çünki pandemiya yekunlaşır və hazırda da müzakirələr aparılır quru sərhədlərinin açılması ilə bağlı. Yəqin ki, yaxın zamanda, yaxın günlərdə quru sərhədlərinin açılmasıya bağlı rəsmi qərar veriləcək. İlkin tarix isə 20 apreldən sonra quru sərhədlərinin açılması gözlənilir. Bu qədər əziz izləyicilər, artıq videomuz yekunlaşır. Bu videonu mütləq bəyənin ki, video daha çox insana çatсын. Həmçinin də kanalımıza də mütləq abunə olun ki, biz növbəti dəfə maraqlı video atanda sizlərə dərhal bildiriş gəlsin. Bu qədər əziz izləyicilər, növbəti videomuzda görüşmək ümidi ilə özünüzə məhəbbət